hər kəsdən xahişimiz budur ki, xəbərə keçmədən öncə videonu like edin və fikirlərinizi bizimlə bölüşün. Günlük ən son xəbərlərdən xəbərdar olmaq üçün kanalımıza abunə olun və bildiriş zingrovunu aktiv edin. Yaşı 8-dən yuxarı olan Uşaqlar Təhsil Nazirinin 29.05.2014-cü il tarixli 645 nömrəli əmri ilə təsdiq edilmiş fərdi təhsilin təşkili haqqında qaydaların tələblərinə uyğun olaraq fərdi təhsilə cəlb olunurlar. Bakı Davlet Təhsil Nazirliyinə istinadən xəbər verir ki, yaşı 8-dən yuxarı olan uşaqların valideynləri Məktəbə Qəbul Edu AS saytında qeydiyyatdan keçdikdən sonra 01.06.2020-ci il tarixindən həftənin 2-ci və 4-cü günləri yaşayış yerindən arayış, 2 ədəd 3-4 rəngli fotoşəkil valideynin və uşağın şəxsiyyətini təsdiq edən sənəd, ehtiyac yaranarsa sağlamlıq haqqında arayışlı yerli təhsili idarə etmə orqanlarında yaradılmış müvafiq komissiyaya müraciət etməlidir. Valideynlərə həmin komissiyaya uşağı da özləri ilə gətirmələri tövsiyə olunur. Azərbaycanda ünvanlı dövlət sosial yardımı almaq hüququ verilən kateqoriyaların sayı artırılır. Bakı WS Trendə istinadən xəbər verir ki, bununla əlaqədar ünvanlı dövlət sosial yardımı haqqında qanuna dəyişiklik təklif edilir. Bu dəyişikliyə əsasən, orta aylıq gəliri onlardan asılı olmayan səbəblərdən hər bir ailə üzvü üçün ehtiyacı, miyarının məcmusundan aşağı olan ailənin əmək qabiliyyətli üzvünün birinci dərəcə əlilliyi olan şəxsə, 8 yaşına çatmamış uşağa və ya sağlamlıq imkanları məhdud 18 yaşına dək uşağa qulluq etməsi, 23 yaşına dək əyəni təhsil alması da ailəyə sosial yardım almaq hüququ verəcək. Belə bir fikir səslənməyib ki, bayram günlərində mütləq məhdudiyyətlər olacaq. Bakı WS xəbər verir ki, bunu Nazirlər Kabinetinin mətbuat xidmətinin rəhbəri İbrahim Məmmədov deyib. Belə bir çağırış var bayram günləri iş günü olmadığına, istirahat günü olduğuna görə imkan verir ki, həmin günlərdə maksimum özünü təcrid tələblərinə əməl edir. Bununla da yoluxmanın səviyyəsi artmasın. Lakin məhdudiyyətlərlə bağlı bugünə qədər belə bir qərar yoxdur. Təbibin şöbə müdiri Yaqut Qarayeva isə məsələyə belə münasibət bildirib. Türkiyədə bütün həftə boyunca bir rejim tətbiq olunur. Həftə sonu isə çox ciddi karantin rejimi tətbiq edilir. Ümumiyyətlə, həmin günlərdə evdən çıxmaq qadağan olunur. Belə məsələ Türkiyədə praktikada var. Statistik məlumatlardan asılı olaraq bayram günlərində tətbiq oluna biləcək rejimlər müzakirə edilə bilər. Biz həkim olaraq bunu qeyd edirik. Əgər biz görsək ki, rəqəmlər çox ciddi şəkildə artır ola bilər ki, bayram günlərində həftə sonlarında rejim dəyişikliyi müzakirə olunsun. Məscidlərdə kütləvi şəkildə dini tədbirlərin keçirilməsi ilə bağlı bugünə heç bir qərar yoxdur. Bakı WS xəbər verir ki, bunu Azərbaycan Respublikası Nazirlər Kabineti yanında operativ qərargahın bugün keçirdiyi brifingdə Nazirlər Kabinetinin aparatının mətbuat xidmətinin rəhbəri İbrahim Məmmədov bildirib. O əlavə edib ki, hər hansı qərar olarsa bu barədə ictimaiyyətə mütləq məlumat veriləcək. Çimərliklərlə bağlı yeni qaydalar hazırlanıb. Biz bununla bağlı elektron sistem üzərində düşünürük. Vətəndaşlar evdən çıxmazdan öncə elektron sistemlə yer sifariş edə biləcək. Bakı WS-in məlumatına görə bunu Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Eldar Əzizov deyib. İcra başçısının sözlərinə görə bu qaydalar bəzi çimərliklərdə sıxlığın yaranmaması üçün tətbiq ediləcək. Ailələr ünvanlı dövlət sosial yardım almaq üçün müraciət etdikdə onların evlərinin maddi məişət şəraitinin müayinəsi artıq həm də dövlət məşğulluq xidmətinin yerli nümayəndələri ilə birlikdə keçiriləcək. Bakı WS Trendə istinadən xəbər verir ki, bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Sosial Təminat Siyasəti Şöbəsinin müdiri Babək Hüseynov deyib. Bu məsələnin ünvanlı dövlət sosial yardım haqqında qanuna dəyişikliklərin edilməsi məqsədilə hazırlanan təkliflər layihəsində öz əksini tapdığını deyən Babək Hüseynov qeyd edib ki, təklif edilən dəyişikliyə əsasən artıq ünvanlı sosial yardım özünməşğulluq proqramı ilə vəhdə təşkil edərək ona inteqrasiya olunacaq. Ailələr sosial yardım üçün müraciət etdikdə onların evlərinin maddi məişət şəraitinin müayinəsi zamanı vətəndaşın özünəməşğulluğa cəlb edilmə imkanları da qiymətləndiriləcək. Əgər ailənin hər hansı üzvünün belə bir imkanı olarsa, ona təklif ediləcək ki, ünvanlı sosial yardımla bərabər özünə məşğulluq proqramına cəlb edilsin. Belə şəxslər layiqli əməklə məşğul olmaqla gəlirlərini artıra biləcəklər. Yeni yıl aylarına bəh götürən şadlıq evlərində toy etmək mümkün olacaq. Milli
AS xəbər verir ki, bu suala bugün Nazirlər Kabineti yanında operativ qərargahın keçirdiyi briefingdə Nazirlər Kabinetinin mətbuat xidmətinin rəhbəri İbrahim Məmmədov aydınlıq gətirib. O şadlıq evlərinin açılmasının sanitar epidemioloji vəziyyətdən asılı olduğunu bildirib. Biz iyun-iyul ayı haqqında bugün hələ bir şey deyə bilmərik. Bugünkü vəziyyətə istinad edərək deyə bilərik ki, şadlıq evləri açıq deyil. Onların açılması gözlənilir. Amma bu bugünkü vəziyyətə istinadən bugünkü statistikadan çıxış edərək deyilib. Sabah növbəti həftə nə baş verəcək, statistika necə dəyişəcək, sanitar epidemioloji vəziyyətdən asılı olacaq. Rayonlara gediş, gəliş və ölkə sərhədlərinin açılması sanitar epidemioloji vəziyyətdən asılıdır. Report xəbər verir ki, bunu Nazirlər Kabinetinin mətbuat xidmətinin rəhbəri İbrahim Məmmədov deyib. O, iyun-iyul aylarında toyların bərpa olunması ilə bağlı bugün nəsə deyə bilmədiklərini söyləyib. Bugünkü statistika bunu deməyə əsas verir. Mütəxəssislər sonrakı günlərlə bağlı nə deyəcəksə o da olacaq. Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Eldar Əzizov Azərbaycanda karantin rejimində bağçaların fəaliyyəti ilə bağlı sualı cavablandırıb. Qafqaz İnfo'nun verdiyi xəbərə görə icra başçısı bu barədə Nazirlər Kabineti yanında operativ qərargahın briefingində danışıb. Onun sözlərinə görə yaxın perspektivdə bağçaların açılması gözlənilir. April 1 vəziyyətinə Azərbaycan iqtisadiyyatında muzla çalışan işçilərin sayı ötən ilin eyni dövrü ilə müqayisədə 65,3 min nəfər və ya 4,1% artaraq 1,646,1 min nəfər olub. Onlardan 911,7 min nəfəri iqtisadiyyatın dövlət sektorunda, 734,4 min nəfəri isə qeyri-dövlət sektorunda fəaliyyət göstərib. Biqaz xəbər verir ki, Dövlət Statistika Komitəsindən trendə verilən məlumata görə muzla işləyənlərin 20,3% təhsil, 17,9% ticarət. Nəqliyyat vasitələrinin təmiri 13,0% sənaye, 8,2% əhaliyyə səhiyyə və sosial xidmətlərin göstərilməsi, 7,5% tikinti, 6,9% dövlət idarə etməsi və müdafiə. Sosial təminat 4,6% nəqliyyat və ambar təsərrüfatı, 3,5% peşə elmi və texniki fəaliyyəti, 3,3% kənd təsərrüfatı, meşə təsərrüfatı və balıqçılıq, 1,8% maliyyə və sığorta fəaliyyəti, 13,0% isə iqtisadiyyatın digər sahələrində məşğul oldular. 2020-ci ilin yanvar-mart aylarında ölkə iqtisadiyyatında muzla çalışan işçilərin orta aylıq nominal əmək haqqı əvvəlki ilin müvafiq dövrünə nisbətən 28,9% artaraq 744,5 manat olub. İqtisadiyyatın mədən çıxarma sənayesi, maliyyə və sığorta fəaliyyəti, peşə, elmi və texniki fəaliyyəti, informasiya və rabitə, eləcə də nəqliyyat və anbar təsərrüfatı sahələrində orta aylıq nominal əmək haqqı daha yüksək olub. Əmək pensiyaları haqqında qanuna təklif edilən dəyişiklik layihəsində ailə başçısını itirmiş ailələrin sosial müdafiəsinin gücləndirilməsi məqsədi ilə həmin ailələrin pensiya təminatı ilə bağlı yeni yanaşma əksini tapıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən BİQAZ-a daxil olan məlumata görə layihə qəbul edilərsə, ailə başçısını itirməyə görə pensiya hüququ olan ailə üzvü bu və ya digər səbəblərdən payına düşən pensiya məbləğini almağa davam etmədikdə, ona hesablanan həmin pensiya məbləği digər ailə üzvləri arasında bölüşdürüləcək. Misal üçün, ailə başçısını itirməyə görə ailəyə ayda 420 manat pensiya ödənilir və bu pensiya ailənin 3 nəfər üzvü arasında bölünərək verilir. Həmin şəxslərdən biri digər pensiya və ya müavinət almağa başladıqda, onun payına düşən 140 manat vəsait qalan 2 ailə üzvünün pensiyasının üzərinə əlavə olunacaq. Yeni qanun layihəsi hazırda aidiyyəti dövlət qurumları ilə müzakirə mərhələsindədir. Cari ilin əvvəlindən qüvvəyə minmiş digər bir qanunvericiliklə ailə başçısını itirməyə görə ailəyə hüququ olduğu halda, onun üçün nəzərdə tutulan iki sosial təminat növündən birini seçmək hüququ verilib. Koronavirus səbəblə aylardır fəaliyyətini dayandıran təhsil müəssisələrinin nə zaman açılacağı hər kəsi maraqlandırır. Sosial şəbəkələrdə məktəb və bağçaların yanvar ayından etibarən başlayacağı ilə bağlı məlumatlar yayılıb. BİQAZ xəbər verir ki, bununla bağlı Mediaposta açıqlama verən Təhsil Nazirliyinin İctimaiyyətlə Əlaqələr Sektorunun müdiri Cəsarət Valihov bildirib ki, bu cür məlumatlar tamamilə əsassızdır. İnsanlar belə dəqiqləşdirilməmiş məlumatları inanmamalıdır. Təhsil müəssisələrinin qaydaya uyğun olaraq nə zaman açılması nəzərdə tutulubsa, o zaman da açılacaq. Dərslərin sentyabr ayında açılması planlaşdırılıb.
Milli Şura rəzil və mənasız bir qurum olduğunu nümayiş etdirdi. Milli Şura adını mənimsəyən güya Azərbaycanın siyasi proseslərində fəal iştirak etmək niyyətini qarşısına qoyan bu amorf qrup qeybətlə məşğul olur, ayrı-ayrı adamların şəxsi həyatı ilə oynayıb. Müzakirələrdə iştirak edən xanımın davranışı isə hər bir dinləyici və tamaşaçıda ikrah hissi doğurur. Bu sözləri Azxəbər.com-a açıqlamasında Ana Vətən Partiyasının sədri Millət Vəkili Fəzail Ağamalı deyib. O, özünü Demokratik Qüvvələrin Milli Şurası adlandıran qrupun video konferans vasitəsilə keçirdikləri iclaslarına münasibət bildirib. Milli Şuranın sədri Cəmil Həsənli olanları sakit şəkildə qəbul edir, digərlərinin də reaksiyaları ortadadır. Onlar bu cür davranışlarla heç bir əhəmiyyət kəsb etməyən, hətta gülüş doğuran müzakirələr açmaqla özlərini tamamilə ifşa etdilər. Partiya sədri Milli Şuradakı istefalar haqda danışarkən deyib, təsadüfi deyil ki, orada özünə hörmət edən bir şəxs kimi Eldəniz Quliyev istefa verdi. İndi bəlli olur ki, daha bir nümayəndə də istefa verib. Milli Şurada 5-6 nəfər var ki, onların da Azərbaycanın siyasi mühitində heç bir çəkisi yoxdur. Və heç bir çəkisi olmayan insanlar Azərbaycanda siyasi hakimiyyət uğrunda mübarizəni başlıca hədəf qoyublar. Özlərini idarə edə bilməyən, danışığı bacarmayan, siyasətçiyə yaraşmayan davranışlarını, sözlərini heç bir çətinlik çəkmədən, hətta utanmadan efirə buraxanlar baxın görün Azərbaycanın siyasi mühitində hansı mövqeyə malikdirlər. Ona görə də düşünürəm ki, Milli Şura heç bir mövqeyə sahib deyil. O sadəcə olaraq bir dərnək idi. Əli Kəriminin çətiri altında onun demək istədiklərini deyən bir qurum idi. Cəmil Həsənli nə qədər çalışsa da siyasətçi ola bilməyib. O adam innə abışla oturub fikirlərini cəmləyə bilmir. Kiminsə sifarişi ilə hərəkət edir. Nə özünə, nə də daşıdığı professor adını hörmət edir. O adam onun bunun əlində maşar rolunu oynayır. Son olaraq deyim ki, Milli Şura özünə çox ciddi zərbə vurduca cəmiyyət tərəfindən ciddi nifrət qazandı.